koronavirüs əleyhinə olan vaksinlərin sonsuzluq yaratmasına dair heç bir sübut yoxdur. Son xəbər az bildirir ki, bu sözləri Səhiyyə Nazirliyinin ekspert mütəxəssisi cərrah Emin Haqverdiyev sualları cavablandırarkən deyib. Yayılan iddialar tamamilə əsasızdır. COVID-19 peyvəndinin qadınlarda və ya kişilərdə sonsuzluq problemlərinə səbəb olduğuna və dölə zərər verdiyinə dair heç bir dəqiq sübut yoxdur. Hamilə qadınlar da peyvənd oluna bilərlər. Peyvəndə görə hamiləliyin təxirə salınmasına səbəb görmürəm, deyə cərrah açıqlayıb. Qeyd edək ki, son dövrlər ictimaiyyət arasında vaksinlər sonsuzluq yaradır kimi fikirlər dolaşır.